Bu barədə Tramp Twitter hesabında yazıb. Biz Pakistana və bir çox digər ölkələrə əbəs yerə milyardlarla dollar ödəyirik. Məsələn, biz fələstinlilərə hər il yüzlərlə milyon dollar ödəyirik. Amma əvəzində nə hörmət, nə də ki minnətdarlıq görürük, deyə Tramp qeyd edib. Fələstin İsraillə sülh sazişinə dair danışıqlar aparmaqdan imtina edir. Belədirsə, biz niyə onlara 100 milyonlarla dollar ödəməliyik, deyə Tramp əlavə edib.